qəbuldasan. Qəbuldasan verilişinin rəsmi tərəfdaşı Paşa Bank. Hər vaxtınız xeyir, qəbuldasan verilişinə qulaq asırsınız. Sizinlə mənəm Emin Musavi, rəsmi tərəfdaşımız Paşa Bankdır. Və elə böyük məmnuniyyətlə bugünkü qonağımızı təqdim etmək istəyirəm. Beləliklə, qəbuldasan verilişinin qonağı təhsil naziri Ceyhun Bayramovdur. Ceyhun müəllim, Asan Radio-ya xoş gəlmisiniz. Emin müəllim, təşəkkür edirəm. Mən həm sizə minnətdarlığımı bildirmək istərdim, eyni zamanda Asan Radio-nun bütün kollektivinə məni bu günləri verilişə dəvət etdiyinizə görə çox sağ olun istəyirəm. Siz də çox sağ olun. Sonuncu dəfə qonağımız olanda təxminən bir il, bir ildən bəlkə də biraz çox vaxt keçib, onda nazir müavini vəzifəsində çalışırdınız. Hər zaman bizə asanlıqla müsahibə verirdiniz. Bu ənənə inanıram ki, davam edəcək. Nə zaman müraciət etmirdiksə, həmişə cavab alırdıq operativ tərzdə və çox şadam ki, yenidən bizlə bərabərsiz. Verilişimizin ənənəsi var, tərcüməyə halınızı təqdim edəcəyik. Ceyhun Əzizoğlu Bayramov 1973-cü ildə Bakı şəhərində anadan olub. 1990-cı ildə orta məktəbi gümüş medalla bitirib. Həmin il Azərbaycan Dövlət İqtisad İnstituna qəbul olunub. Bu ali məktəbi iqtisadçı ixtisası üzrə fərqlənmə diplomu ilə Azərbaycan Universitetini hüquqşünaslıq ixtisası üzrə bitirib. 1996-2000-ci illərdə Vergilər Nazirliyində müxtəlif vəzifələrdə çalışıb. 2000-2002-ci illərdə özəl şirkətdə hüquqşünas, 2004-2012-ci illərdə dünyanın aparıcı hüquq nəşrlərində hər il Azərbaycanda vergi qoyma və mülki hüquq sahəsində aparıcı hüquqşünaslar siyahısına daxil edilib. 2013-cü il may ayının 30-undan avqustun 12-sinədək Təhsil Nazirliyi aparatının rəhbəri vəzifəsində çalışıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 12 avqust 2013-cü il tarixli sərəncamı ilə Təhsil Nazirinin müavini təyin olunub. Dövlət başçısının 23 aprel 2018-ci il tarixli sərəncamı ilə Təhsil Naziri təyin olunub. Evlidir, 2 övladı var. Qəbuldasan. Ümumiyyətlə, Ceyhun müəllim, təhsil sahəsi, səhiyyə sahəsi, digər sahələr də var ki, heç vaxt vətəndaşlar, insanlar, istər Amerikada, istər Yaponiyada, istər Finlandiyada bu sahədən tam razı olmayacaq. Hər zaman tənqid olacaq. Bu tənqidlər bəzən sizi yorur. Maraqlı sualdır. İlk olaraq mən nəyə qeyd etmək istərdim, Emin müəllim? Təhsil sahəsindən bağlı onu qeyd edim ki, yəqin ki, ümumilikdə insanların və cəmiyyətin təhsillə bağlı olaraq siz qeyd etdiyiniz kimi bütün cəmiyyətlərdə tam razı olmamasını biz təbii qəbul etməliyik. Və bu normaldır. Və yəqin ki, mən də düşünürəm ki, mən də istəməzdim ki, elə bir məqam gəlib çatsın ki, hamı razı olsun. Hamı razı olsun və hamı desin ki, hər şey əladır. Hamı razı olanda inkişaf olmur yəni. İnkişaf olmur. İstənilən sahədə bu belə. Tənqidlərə gəldikdə isə tənqidlər bizi yorur, yoxsa yox, tənqidlər müxtəlifdir. Və elə bir tənqidlər var ki, onlar çox faydalıdır. Və həmin o tənqidlər olmasa, mən düşünürəm ki, biz işimizi təhlil etmək, işimizi təkmilləşdirmək qat-qat daha çətin olardır. Arzumuz, ancaq mən onu başa düşürəm ki, o da bir arzu olaraq böyük ehtimalla qalacaq. Bizim arzumuz ondan ibarət olardı ki, tənqidlər konstruktiv olsun. Konstruktiv olsun. Onlar hansı bir təhlillərə əsaslansın, hansı bir statistikaya əsaslansın. Çünki ölçülə bilən göstəricilərə əsaslansın. Belə olan təqdirdə həm onlara reaksiya vermək, onların o istiqamətdə işlərin yaxşılaşdırılması istiqamətində tədbirlər görmək daha real görsənir. Bəzən bir sıra fikirlər qeyd olunur. Bunlar kifayət qədər subyektiv də ola bilir. Belə fikirlər də var. Ancaq yenə də biz bunu təbii qəbul etməliyik. Çünki təhsil belə bir sahədir ki, elə bir ailə, elə bir mənzil yoxdur ki, onun bu və digər formada təhsilə əlaqəsi olmasın. Cəmiyyətin hər bir üzvünə aid olan bir sistemlə bağlı təbii ki, fikirlər müxtəlif olacaq və biz bunu normal qarşılayırıq. Təşəkkür. Qısa fasilədən sonra davam edəcəyik. Paşa Bank bizim rəsmi tərəfdaşımızdır. Tərəfdaşımıza təşəkkürümü bildirmək istəyirəm. Və ətraflı məlumat çatdırılacaq yeniliklərlə bağlı ən son informasiyanı elə bugün eşidəcəksiniz. Qısa fasilədən sonra davam edəcəyik. Və verilişimizin rəsmi tərəfdaşı Paşa Bankdan ən yeni məlumat. Ölkənin ən böyük özəl bankı Paşa Bankda hüquqi şəxslər üçün yeni bir xidmət. Onlayn rejimdə hesab açmaq imkanı müştərilərin istifadəsinə verildi.
artıq bankda müştəri olmayan hüquqi şəxslər onlayn şəkildə ərizə formasını dolduraraq sadəcə asan imza mobil elektron imza vasitəsilə ərizəni təsdiqləyir, yeni açılan hesab üzrə rekvizitləri 10 dəqiqə ərzində əldə edir, banka yaxınlaşaraq sonra hesabı aktiv edir. Bu xidmət Azərbaycanda ilk dəfə təqdim olunur. Onlayn hesab açmaq prosesini daha effektiv etmək məqsədi ilə Paşabank daim təkmilləşdirmə işləri aparır. Müştərilərin ehtiyaclarına cavab verən yenilikləri tətbiq edir. Belə ki, vaxta qənaət edərək müxtəlif valyutalarda cari və kart hesabı ilə yanaşı, bank müştərilərinə dövriyyəsinə uyğun olaraq tarif paketlərinə də artıq onlayn qoşulma imkanını təqdim edir. Əlavə məlumat üçün Ulduz 8123 və ya 012-496-5004 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Qəbuldasan. Qəbuldasan verilişinin rəsmi tərəfdaşı Paşabank. Qəbuldasan verilişinə qulaq asırsınız. Sizinlə mənəm Emin Musavi. Təzə qoşulan dinləyicilərimizi salamlayıram. Təhsil naziri Ceyhun Bayramov bizlə bərabərdir. Ceyhun müəllim, bir daha xoş gəlmişsiniz studiyamıza, söhbətimizi davam etdirək. Ötən həftə əsas gündə məktəb-valideyn münasibətləri və bütövlükdə məktəbin mənəvi-psixoloji mühiti ilə bağlı idi. Siz bugünlərdə məktəb rəhbərləri ilə görüş keçirdiniz və qeyd etdiniz ki, hər şagirdi tanımaq məktəb rəhbərlərinin və müəllimin bilavasitə borcudur. Bununla bağlı istərdik ki, fikirlərinizi söyləyəsiniz yayımda. Məktəbin təbii ki, əsas vəzifəsi sağlam, mənəvi, psixoloji mühitin yaradılması, təhsil prosesinin bütün iştirakçılardan rahat, zəmanətli şəkildə bu məkanda olması təlim-tərbiyə prosesindən faydalanmaqdır. Əslar olsun ki, aprel ayının əvvəlində, daha dəqiq desək, aprel ayının 4-də Bakı şəhəri 162 nömrəli məktəbdə baş vermiş faciəvi hadisə və 2 gün sonra aprel ayının 6-sında 8-ci sinif şagirdinin faciəvi ölümü bir tərəfdən hər birimiz üçün ciddi bir sarsıntı oldu. Eyni zamanda biz bir daha bu məsələnin nə qədər həssas uşaq psixologiyasının kövrək və xarici kənar təzyiqlərə tək başına tab gətirə bilməməsini bir daha göstərdi. Bu məqsədlə, bu istiqamətdə görülən işlərin kifayət etməməsi məqsədi ilə biz Bakı şəhər direktorları ilə bir neçə gün bundan öncə siz qeyd etdiyiniz kimi müzakirələr həyata keçirdik. Burada əsas müzakirə mövzusu ondan ibarət idi ki, məktəbdə olan hər bir kəs bu istiqamətdə güclərini səfərbər etməlidir. Bu, yalnız məktəb psixoloqunun və məktəb rəhbərinin tək başına işi deyil və ola da bilməz. Sinif rəhbərləri, fən müəllimləri, onlar uşaqlarla daha çox ünsiyyətdə olurlar və biz hesab edirik ki, ilk növbədə fənləri tədris etməklə yanaşı hər bir uşağın psixoloji durumu, mənəvi rahatlığı və yaxud da ki, narahatlığı barədə onlar ilkin məlumatları əldə etməlidirlər. Məktəb psixoloqu öz spesifik tövsiyələrini və köməyini təbii ki, bu işdə etməlidir və ehtiyac olanda bu prosesə daha sıx qatılmalıdır. Bütün bu işlər valideynlərlə əlaqəli formada həyata keçirməlidir. Bu böyük və mürəkkəb prosesin tənzimləməsi isə məktəb rəhbərliyi tərəfindən həyata keçirilir. Məktəb daxilində, məktəb-valideyn münasibətlərinin bu istiqamətə köklənməsi, burada çox həssaslıqla yanaşılması, xüsusi olaraq yüksək sosial risk faktoru olan şagirdlərə fərqli bir yanaşmanın göstərilməsi və təqdim edilməsi olduqca vacibdir. Məktəb rəhbərliyi ümumi vəziyyəti dəyərləndirərək eyni zamanda görülən tədbirlərin kifayət olunub-olmaması, kənar, peşəkar yardıma müraciət etməsinin vacibliyini düzgün dəyərləndirməlidir və belə olan təqdirdə həm aliyyə tövsiyə etməlidir və lazım olan təqdirdə özü əməli addımlar bu istiqamətdə atmalıdır. Bütün bunların edilməsi üçün təbii ki, məktəb və burada biz məktəb dedikdə məktəb kollektivi nəzərdə tuturuq və prosesin bütün iştirakçılarını təbii ki, nəzərdə tuturuq, hər bir şagirdi təbii ki, tanımalıdır. Bu çox çətin prosesdir, mürəkkəb bir prosesdir. Ancaq biz düşünürük ki, sistemli şəkildə bu işin qurulması və valideynlərlə sıx əməkdaşlıq nəticəsində bunu etmək mümkündür. Eyni zamanda həmin o görüş zamanı Təhsil Nazirliyi tərəfindən artıq bu istiqamətdə atılmış addımlar və bundan sonra atılan addımlar barədə də biz məktəb rəhbərləri ilə danışdıq ki, onlarda ilkin bir məlumatlar olacaq. Ancaq
növbəti ay ərzində konkret tapşırıqlar və tövsiyələr veriləcək, yeni normativlər də qüvvəyə minəcək. Burada artıq elan etdiyimiz ayrıca bu məqsədlər üçün olan qaynar xətti qeyd edə bilərik. Məktəblilərin dostu layihəsinin hansı ki artıq bir neçə il təqdim olunur, onun əhəmiyyətli şəkildə genişlənməsi istiqamətində işlər aparılacaq. Məktəbdə psixoloji xidmətin yeni təşkilində bir sıra dəyişikliklər edilməsinə dair artıq sənədin hazırlanıb hökumətə təqdim edilməsi və bunun özündə bir sıra dəyişikliklərin ehtiva etməsini qeyd edə bilərik və bu və digər dəyişikliklər barədə biz təkliflər irəli sürərkən təhsil sistemi olaraq təbii ki, çox sıx şəkildə ictimaiyyət nümayəndələri, media, mütəxəssislərlə işləməyi planlaşdırırıq. Təşəkkür edirəm, amma hər şey yalnız məktəb direktoru, müəllim və psixoloqdan asılı olmamalıdır. Düşünürəm ki, biz valideynlər də bəzən evdə uşağa qarşı kifayət qədər diqqətli olmuruq, ayrı-ayrı məqamlarda, anlarda. Hesab edirik ki, işimiz çoxdur, uşaq onsuz da evdədir, hələ mən onunla danışaram. Görürsən ki, həftələr, aylar, bəzən illər ötür, amma səmimi dialoq yarada bilmirik. Valideynlər nə etməlidir? Münasibət necə olmalıdır? Nə düşünürsünüz? Bu axı kompleksli formatda olmalıdır. Təbii ki, mən əminəm sizinlə tamamilə razıyam və bu baxımdan valideynlərə hər zaman bu çağırışlar edilir və mən düşünürəm ki, böyük ehtimalla biz bunu daha sistemli şəkildə etməliyik, bu barədə daha çox danışmalıyıq və müxtəlif üsullarla bunu etməliyik. Bax, indi sizdə fürsət var da, üzr istəyirəm, yayımda siz valideynlərə hansı mesajı vermək istərdiniz? Bax, nə demək istərdiniz valideynlərə? Mən valideynlərə o mesajı vermək istərdim ki, valideynlər, bugünləri siz tamamilə düzgün qeyd edirsiniz ki, şagird yalnız ailədə və yalnız məktəbdə də formalaşmış. Bugünləri vəziyyət kifayət qədər fərqli dəyişib. Nəinki 20-30 il bundan öncə, hətta 5-10 il bundan öncə olan vəziyyətdən fərqlidir və daha mürəkkəbdir. Bugünləri biz yaşadığımız cəmiyyətdə, biz onu informasiya cəmiyyəti adlandırırıq, informasiya məkanı adlandırırıq, onun bir çox üstünlükləri olduğu kimi, o bir yenilik gətirib, dinamiklik gətirib bizim həyatımıza, ancaq çox böyük təhlükələri var. Eyni zamanda və xüsusilə gənc yaşında olan şagirdlər, uşaqlar barədə biz danışırıqsa, onlar çox böyük bir təhlükə ilə üzləşirlər. Onları tək başına müasir dövrdə buraxmaq olmaz. Burada valideynlər öz evladlarını hər zaman belə demək olarsa müşahidə etməlidirlər. Onlar uşaqlarının gündəlik həyatından məlumatlı olmalıdır. Biz hər gün danışmalıyıq uşaqlarla. Biz hər gün danışmalıyıq uşaqlarla və biz nəzərə alaraq ki, Əmi müəllim, informasiya cəmiyyətinin gətirdiyi bir sıra yeniliklər də ondan ibarətdir ki, bu günləri bizim təqdim etdiyimiz, zamanında çox yaxşı işləyən reseptlər, məqalələr, televiziya verilişləri, bir çox hallarda görürük ki, uzun məlumatlar o cümlədən valideynlər tərəfindən də qəbul olunmur. Və burada, məsəl üçün, son aylar ərzində biz UNICEF-lə əməkdaşlıqda çox qısa, bir dəqiqə yarımlıq müxtəlif mövzulu, qısa müddətli çarxlar çəkdik və zaman-zaman birdən-birə etmirik bunu, iki həftədən bir sosial media vasitəsilə onlarla paylaşırıq. Yeni formata uyğun olaraq. Yeni formata uyğun olaraq ki, düşünürük ki, bu daha təsirli ola bilər. Səhv etmirəmsə, artıq 4-ü paylaşılıb. Çox sadə bir mesajlardır. Çox sadə bir misallardır. Ən erkən yaşından valideynlərin uşaqlara diqqət göstərməsi, uşaqlarla vaxt keçirməsi, uşaqlarla birlikdə masa arxasında yemək yeməkləri, uşaqlarla birlikdə hansı işlərin görülməsi, nə qədər inanın ki, yəni bu təsdiq olunub, bu empirik olaraq sübut edilir. Bütün təhsil mütəxəssisləri bunu təsdiq edirlər ki, uşaqların inkişafına bu olduqca böyük təsir müsbət var. Müsbət təsir göstərir. Müsbət təsir var. Yəni bu mesajlarla da biz bunu etməyə çalışırıq. Eyni zamanda bizim çağırışımız ondan ibarətdir ki, valideyn daim bir ayağı məktəbdə olmalıdır. Valideyn hər zaman müəllimlə ünsiyyətdə olmalıdır, sinif rəhbərlə ünsiyyətdə olmalıdır. Bu yalnız qarşılıqlı sürətdə biz nəticə əldə edə bilərik. Nəyə görə? Burada o cümlədən mən onu da qeyd edim. Biz qeyd etdik ki, müəllim hər bir şagirdi tanımalıdır və mən düşünürəm ki, müəllimin, sinif rəhbərinin, hər bir valideynin tanıması da olduqca faydalıdır. Çünki valideyni tanıyarkən uşağın psixoloji obrazı barədə də bəlli bir fikir yaradıla bilər. Valideynin özünün hər hansı bir problemləri varsa və o bunu müəllimlə ünsiyyətdə qeyd edirsə, biruzə edirsə, deməli bu da müəllim üçün əlavə bir siqnaldır. Onun dəyərləndirilməsi də olduqca vacibdir. Eyni zamanda necə ki, müəllim valideynə tövsiyələr edə bilər şagirdlə davranmaya dair, düşünürəm ki, bir çox valideynlər də məktəb müəllimlərinə, sinif rəhbərlərinə
öz uşaqlarının hansı bir xüsusiyyətləri barədə məlumatlar verə bilərlər, onlar tədris və təlim prosesinda olduqca vacib ola bilər. Və nəzərə alınsın. Və nəzərə alınsın. Yalnız qarşılıqlı sürətdə bu əməkdaşlıq nəticəsində mən düşünürəm ki, biz daha yaxşı mühit yarada bilərik, daha yaxşı nəticələr əldə edə bilərik. Təşəkkür edirəm ətraflı cavabınız üçün. Qəbuldasan verilişinə qulaq asırsınız. Qonağımız təhsil naziri Ceyhun Bayramovdur. Ceyhun müəllim, növbəti suala keçid almaq istəyirəm. Öncədən deyim ki, bizim efirdən əvvəl söhbətimiz olanda siz bir rəqəm dediniz. Dediniz ki, Azərbaycanda hazırda 4500 məktəb var. Təxminən 4500-ə yaxın. Və məktəbdə hətta biz məlumatlar alırıq da, indi uzaq, ucqar bir bölgədən uşaqlar, şagirdlər gözəl nəticələr göstərirlər olimpiadalarda. Yəni, biz yalnız tənqidi məsələlərə toxunaq, problemli məqamlara toxunaq, amma yaxşı şeylər də çoxdur, bu barədə də danışmaq lazımdır. Azərbaycanlı məktəblərin beynəlxalq olimpiadalarda uğurların artdığının da şahidi oluruq dediyim kimi. Bu sahədə əsas nələr hədəflənibdir? Əsas hədəflər nədir? Və biz bu istiqamətdə sistemi bir neçə il bundan öncə ölkədə istedadlı şagirdlərin üzə çıxarılması, ölkədə fən müsahibələrin və olimpiadaların keçirilməsi istiqamətində sistemi təkmilləşdirdik və onu daha çox beynəlxalq olimpiada formatına uyğunlaşdırdıq. Bunun nəticəsində nəyi əldə etdik? Kütləvilik artdı əhəmiyyətli şəkildə. 2018-ci ilin nəticələri üzrə 33 min şagird Azərbaycanın bütün regionlarını əhatə edərək bu olimpiadalara qatıldı. Bu, son bir neçə il ərzində təxminən 5 dəfəlik bir artım deməkdir. 500%-lı bir artım deməkdir. Nəticələrimiz əhəmiyyətli şəkildə yaxşılaşdı. Həm ölkə daxilində, həm xaricdə. Ölkə daxilində olimpiada qalibləri, müxtəlif yerlər tutan şagirdlər, onlar sonradan xarici universitetlərə daxil olarkən, Azərbaycan ali təhsil müəssisələrinə daxil olarkən biz onların nəticələrini izləyirik. Olduqca yüksək nəticələr. Onların böyük bir əksəriyyəti xarici ali təhsil müəssisələrinə qəbul olunur. Ölkə daxilində isə qəbul olunan tələbələrin orta göstəricisi 657 bal oldu. Minimal 648, ən çox 676, 8 fən ortalama nəticəni deyirəm. Eyni zamanda bir sistemli şəkildə beynəlxalq olimpiadalara hazırlıq mərkəzi bir neçə, deməli belə bir mərkəz yaratdıq və bu il məsəl üçün həmin o mərkəzlərdə 250 nəfər şagird hazırlıqdan keçirdir və bütün bu addımların nəticəsi olaraq beynəlxalq, dünya və qitə olimpiadalarda Azərbaycan məktəblərin ilbəli nəticələri artır. Yalnız bu il artıq 1 qızıl, 6 gümüş və 10 bürünc medal əldə etməklə 17 medal gənclərimiz əldə ediblər və bu yaylar ərzində hələ bizim bir neçə beynəlxalq olimpiadada iştirakimiz gözlənilir bizim komandalarımızın. Siz qeyd etdiyiniz kimi, Azərbaycanın bütün bölgələrində, bütün rayonlarda bu imkanların yaradılması məqsədi ilə 2018-19-cu tədris ilində yeni bir təşəbbüslərə başladıq və həmin o təşəbbüslər məsəl üçün nədən ibarətdir? Müxtəlif 16 şəhər və rayonda 60 istedadlı şagirdlər üçün yeni pilot siniflər yaratdıq və həmin bölgədə olan istedadlı şagirdlərə həmin o imkanı öz bölgələrində, öz rayonlarında təşkil etdik. İstedadlı şagird üçün istedadlı müəllim müsabiqəsi keçirdik. Həmin müsabiqədə 1200 müxtəlif bölgələrdə olan müəllim iştirak etdi və onların içində ən hazırlıqları beynəlxalq olimpiada fənnini və məzmununu bilən insanlar müəyyən edildi. Hər fənn üzrə 3 nəfərə pul mükafatı verdik və hal-hazırda 50 müəllimlə grantlar vasitəsilə onları dəstəkləyirik və onlar Azərbaycanın ən müxtəlif yerlərində artıq müəyyən mənada bir mini mərkəzlərə çevriliblər və istedadlı şagirdlərlə işləyirlər o istiqamətdə. Hələ ki nəticə sizi qane edir, amma bundan da nəticələr, böyük məqsədlər var. Doğrudur mu? Məqsədlər təbii ki, məqsədlər böyükdür. Hər zaman məsələyə yanaşanda çalışırıq sistemli yanaşaq. Bizim bu illərin nəticələrimiz ötən ildən, ötən il ondan əvvəlki ildən daha yaxşıdırsa, deməli vəziyyət qənaətbəxşdir. Ancaq bir məna olaraq gözləntilər ondan ibarətdir ki, daha da yaxşılaşmalıdır. Təşəkkür edirəm. Təbii ki, bir cəmiyyət kimi daha mütərəqqi, daha mükəmməl olmaq üçün biz daha savadlı olmalıyıq. Bir güclü, bundan da güclü dövlət olmaq üçün həmçinin. Qəbuldasan verilişi davam edir. Qısa fasilədən sonra qayıdacağıq. Siz verilişimizdə təhsil naziri Ceyhun Bayramova dinləyirsiniz. Sualları isə mən Emin Musayə verirəm. Paşabank rəsmi tərəfdaşımızdır. Tərəfdaşla bağlı ətraflı informasiya indi təqdim olunacaq. Və partnyorumuz Paşabankdan yeni bir xəbər. Beləliklə, bir xidmət haqqında danışacağım. Bu xidmət Azərbaycanda ilk dəfə təqdim olunur.
ölkənin ən böyük özəl bankı Paşabankda hüquqi şəxslər üçün yeni bir xidmət, onlayn rejimdə hesab açmaq imkanı müştərilərin istifadəsinə verildi. Artıq bankda müştəri olmayan hüquqi şəxslər onlayn şəkildə ərizə formasını dolduraraq sadəcə asan imza mobil elektron imza vasitəsilə ərizəni təsdiqləyir, yeni açılmış hesab üzrə rekvizitləri 10 dəqiqə ərzində əldə edir. Banka yaxınlaşaraq sonra hesabı aktiv edir. Bu xidmət Azərbaycanda biraz əvvəl söylədiyim kimi birinci dəfə təqdim olunur, beləliklə də Paşabank növbəti ilkə imza atdı. Onlayn hesab açmaq prosesini daha effektiv etmək məqsədi ilə Paşabank daim təkmilləşdirmə işləri aparır. Müştərilərin ehtiyaclarına cavab verən yenilikləri tətbiq edir. Belə ki, vaxta qənaət edərək müxtəlif valyutalarda cari və kart hesabı ilə yanaşı, bank müştərilərinə dövriyyəsinə uyğun olaraq tarif paketlərinə də artıq onlayn qoşulma imkanını təqdim edir. Ətraflı informasiya əldə etmək üçün məsələ ilə bağlı siz Ulduz 8123 ya da ki 012 496 50 04 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Qəbuldasan. Qəbuldasan verilişinin rəsmi tərəfdaşı Paşabank. Davam edirik, təzə qoşulan dinləyicilərimiz, hər vaxtınız xeyir olsun. Çox sağ olun ki, Asan Radio qulağı asırsınız. Qəbuldasan verilişində qonaq təhsil naziri Ceyhun Bayramovdur. Ceyhun müəllimə təşəkkürümü bildirmək istəyirəm ki, vaxt tapıb Asan Radio gəldi, suallarımıza cavab verir. Sosial media Facebookda, Instagramda, indi Facebook daha populyardır da bu müzakirələr gedir. Orada olan müzakirələr istər-istəməz kütləviləşəndə sizin diqqətiniz də yayın cəlb edir. Digər bir məqam da var, təhsilin Rus-Azərbaycan bölməsinin gətirdiyi fərqlər, yaman çox danışdılar, emosional tərzdə bəzən ayrı-ayrı məqamlar vurğulanırdı. İndi mən aparıcı olaraq öz fikrimi deməməliyəm, sizin fikriniz daha vacib və maraqlıdır. Amma bəzən çox bəsit formada bu müzakirələr aparılırdı. Çoxdan tanıdığım ayrı-ayrı həmkarlarım, elə ictimai şəkildə öz fikrini bildirən insanlar, mən onları yenidən kəşf etdim özüm üçün və başa düşdüm ki, gələcəkdə çalışacağım çox da onlarla yoldaşlıq, dostluq münasibətində olub onlara vaxt sərf etməyim. Sizin reaksiyanız necə oldu və bu Rus sektoru, Azərbaycan sektoru, yəni kimsə düşünür ki, Rus bölməsini oxuyanlar daha savadlıdırlar, daha tərbiyəlidirlər və yaxud da əksinə Azərbaycan bölməsində oxumaq lazımdır. İlk növbədə insan Azərbaycan dilində təsir olmalıdır. Sizin məsələyə bir mənalı münasibətiniz necədir? Çox sağ olun. Buyurun. Sualınıza görə, Emin müəllim, siz tamamilə düzgün qeyd edirsiniz ki, bu olduqca çox həm sosial mediada, ümumilikdə mediada, cəmiyyətdə müzakirə olunan mövzulardan çoxdur və burada çox geniş spektrli fikir müxtəlifliyi var və biz onları təbii ki, hamısını izləyirik, bizim üçün də onlar... Siz özünüz də baxırsınız, yoxsa sizə artıq hazır hesabat verirlər. Yəni, sizin rəsmi profiliniz var, rəsmi. Amma şəxsi profil var, siz daxil olub Facebookdan izləyirsiniz. Yox, əfsuslar olsun ki, şəxsi profilim yoxdur. O zaman və vaxt məsələsidir. Bunu mən çatdıra bilmirəm. Ancaq Facebookda olan müzakirələrlə bağlı olaraq çıxarışlar edilir. Mən onları görürəm, oxuyuram. Ancaq bu yalnız Facebook mövzusu deyil. Bəli. Biz bunu o cümlədən çıxışlarda... Digər təbii, müsahibə verilir, sonra amma Facebookda daha çox müzakirə olunur, söhbət ondan gedir. Yəni, hansısa xəbər çıxanda, internet portalda və yaxud da radioda, televiziya kimsə nəsə deyir, sonra bunun müzakirəsi təbii ki, elə dediyimiz platformada gedir. Əminəm, inanın ki, bu müzakirə ilə bağlı olaraq biz kifayət qədər məlumatlıyıq ki, burada olan... Əminəm, burada, çünki burada, çox danışdılar bu barədə. Burada olan, bəli, mövzular, burada olan və Rus-Azərbaycan sektoru. Təhdis aparılan dillərlə bağlı müxtəlif yanaşmalar və fikirlər və bu yaxınlarda hətta ictimai televiziyada bir debat oldu bu mövzu ilə bağlı olaraq. Mən özüm də çox böyük maraqla həmin o debatı izlədim. Amma rəsmi olaraq ilk dəfə siz bu barədə danışacaqsınız, yox? Rəsmi olaraq yəqin ki. Açıq mediada. Açıq mediada ilk dəfədir ki, mənə bu sual verilir və ilk dəfədir ki, mən bunu bununla bağlı olaraq danışıram. Ancaq, və Ceyhun Bayramov, təhsil naziri, ancaq nə deyəcək bundan bir bağlı? Bir sıra statistik rəqəmləri biz bundan öncə də gətirmişdik. Mən nə deyəcəm? Mən yalnız bilirsiniz, müxtəlif fikir söyləyən insanlara fərqli olaraq söylədiyim fikirləri hesab edirəm ki, onlar hansı bir faktlara, statistikaya, obyektiv göstəricilərə əsaslanmalıdır. Və ona görə bununla bağlı olaraq nəyi söyləmək istərdim? Birinci,
Səslənən fikirlərdən biri rus dilində tədris aparılan məktəblərlə Azərbaycan dilində tədris aparılan məktəblər arasında standartların fərqliliyi, dərsliklərin fərqliliyi, məzmunun fərqliliyi, birinin daha yaxşı, digərinin daha pis olması ilə bağlı biz bu fikirlərlə rastlaşırıq. İlk olaraq mən onu qeyd etmək istərdim ki, Azərbaycan Respublikasının bütün ümumtəhsil dövlət məktəblərində standartlar eynidir. Dərsliklər Azərbaycanda həmin o standartlara uyğun olaraq Azərbaycanda yaradılmış dərsliklərdir. Dərsliklər ilk olaraq Azərbaycan dilində yaradılır, sonradan onlar digər tədris olunan dillərə tərcümə edilir. Bu, təbii ki, biz Azərbaycanın təhsil sisteminə danışırıqsa, bu əsasən rus dilidir. Eyni zamanda, ancaq mən məlumat üçün onu bildirmək istərdim ki, məhdud sayda şagirdlər üçün, o cümlədən onların kompakt yaşadıqları ərazidə Azərbaycanda gürcü dilində də olan dövlət məktəbləri mövcuddur və onlar fəaliyyət göstərir. Yəni, standartlara gəldikdə burada belə bir fikir yaranmasın ki, bu standartlar və yaxud ki, dərsliklər fərqlidir. Bu, eyni bir dərsliklərdir. İkinci bir fikir, ondan ibarətdir ki, keyfiyyət göstəricisi. Harada keyfiyyət göstəricisi daha yüksəkdir? Rus sektorunda, yoxsa Azərbaycan sektorunda? Bir çox hallarda bu müqayisələr aparılanda mən düşünürəm ki, burada qeyri-korrekt müqayisələr aparılır. Burada biz bir məqamı nəzərə almalıyıq. Rus sektorunda olan məktəblər, tədris rus dilində aparılan məktəblər, onlar əsasən Bakı şəhərində və ya digər bizim böyük şəhərlərimizə və bir neçə yaşayış məntəqəsində yerləşir. Tədris Azərbaycan dilində aparılan məktəb isə başa düşürük ki, bütün ölkə və onların sayı qat-qat daha çoxdur. Mən bu statistik rəqəmlər barədə deyəcəm. Ona görə biz müqayisə aparanda həmin o müqayisə korrekt olsun deyənə, eyni klaster, belə demək olarsa, eyni yerdə yerləşən, eyni kontingent, şagird kontingentində olan məktəbləri müqayisə edə bilərik və belə bir müqayisələr, təhlillər təbii ki, aparılır. Maraqlıdır. Və belə olan təqdirdə orada heç bir əhəmiyyətli fərq yoxdur. Göstəricilərlə bağlı olaraq. Bu çox vacib mesajdır. Ona görə bu bir daha onu deyir ki, bizim həm tədris rus dilində, həm tədris Azərbaycan dilində aparılan məktəblərimizdə olduqca yüksək nəticələr göstərən şagirdlərimiz var və onların sayı kifayətdir. Eyni zamanda bir o qədər yüksək nəticələr göstərməyən həm tədris rus dilində, həm tədris Azərbaycan dilində aparılan məktəblərdə şagirdlərimiz var. Növbəti bir fikir, hansı ki irəli sürülür, ondan ibarətdir ki, rus sektorunda şagirdlərin sayı əhəmiyyətli şəkildə artıb. Çox böyük bir artım var. Bu belə deyil. Son illərdə ölkə üzrə statistikanı isə qeyd edim ki, tədris rus dilində aparılan məktəbdə şagirdlərin sayı təxminən ümumilikdə ümumtəhsil sistemimizdə olan şagirdlərin 8%-dən bir qədər artıq bir rəqəmdir. Yəni 8% ətrafında. Və bu rəqəm son illər ərzində demək olar ki, dəyişməz qalır. Hansı bir tendensiyanı biz təhsil naziri olaraq müşahidə etdik son illər ərzində və hesab edirəm ki, ona bu illərə uyğun reaksiya verdik. Tendensiya ondan ibarət oldu ki, bir sıra ailələr, onların sayı bir o qədər çox olmasa da, ancaq belə bir hallar var idi. Onlar rus dilində heç bir hazırlıq olmayan, rus dilində danışa bilməyən evlatlarını nədənsə tədris rus dilində olan məktəblərə vermək bax, verirlər. Maraqlı sualdır. Siz sorğu keçirdirsiniz, sifariş edirsiniz ki, sorğu keçsinlər və bunu araşdırsınlar. Necə bilirsiniz bunu? Bizə verilən izahatlar və bu siz qeyd etdiniz, bunun təhlili onu göstərir ki, burada əsas məntiq ondan ibarətdir ki, mənim evladım Azərbaycanlıdır, mənim evladım Azərbaycan dilini onsuz da biləcək. Bu, mükəmməl şəkildə əlavə dövlət hesabına, hər hansı bir mənim tərəfindən əlavə xərc çəkilmədən bir xarici dili öyrənilməsidir. Bu mənim üçün və mənim evladımın gələcəyi üçün əlavə bir imkandır. Ona görə mən bunu etmək istəyirəm. Ancaq bu çox düzgün olmayan bir yanaşmadır, əmin mənim. Bu ona görə düzgün olmayan bir yanaşmadır ki, tədris rus dilində aparılan məktəb və o standart onu nəzərə tutub xarici dil kimi deyil, keçilmir. Bu o deməkdir ki, şagird sinifə gələndə orada müəllim onunla rus dilində danışacaq. O rus dilini bilməlidir, başa düşməlidir. O ona verilən izahatları anlamalıdır və belə olmayan təqdirdə ola bilər ki, 3 ildən sonra, 2 ildən sonra, 4 ildən sonra həmin o şagird rus dilini öyrənəcək. Ancaq ondan qat-qat daha təhlükəli məqam ondan ibarətdir ki, o ibtidai sinifin bütün məzmununu itirəcək. O bir məna olaraq, bir mənalıdır deməsək, böyük ehtimalla təhsildə geri qalacaq. Və bir dili öyrənmək daha asan bir məqamdır. Nəinki ibtidai təhsildə yaranmış böyük bir boşluğu növbəti mərhələdə doldurmaq. Məhz bunun qarşısını almaq, çünki bu həm o şagirdlər üçün gələcəkdə fəsadlar və problemlər yarada bilir. Eyni zamanda bu ibtidai sinifdə çalışan müəllimlərin işini mürəkkəbləşdirir. Digər şagirdlərin akademik göstəricilərinə mənfi təsir edir və bunu nəzərə alaraq biz müsahibələr təyin etdik. Bu çox sadə bir formada
heç bir xüsusi və spesifik suallar vermədən yalnız şagirdlərin anlama, başa düşmə və danışma səviyyəsini müəyyən etmək üçün müsahibələr təşkil edildi. Rus sektoruna müraciət edən şagirdlərlə bağlı olaraq belə bir müsahibə komissiyaları həm Bakı şəhərində, həm digər rayon və bölgələrdə təşkil edilmişdi və ordular artıq fəaliyyətini başa çatdırıb və əsasən, düşünürəm ki, kifayət qədər yaxşı bir formada həyata keçirilib və nəticədən narazı qalan valideynlər varsa, onlar bunun üçün təşkil edilmiş apellyasiya komissiyalarına müraciət edə bilərlər. Belə bir müraciət edən insanlar var. Məndə olan məlumat dünən ondan ibarət ki, 100 nəfərdən bir qədər çox adam müraciət etmişdir. Onların nəticələri baxılmışdır. 27 nəfər, səhv etmirəmsə, müsbət həll edilmişdir. Digərini isə yəni əsassız qəbul olmuşdur. Çox sağ olun ətraflı cavaba görə. Təhsil Nazirindən məsələ ilə bağlı münasibət öyrənmək, bilmək çox maraqlıdır. Əlavəniz varsa, buyurun. Mənim bu məsələ ilə bağlı bir məsələni biz tam təsəvvür etmək üçün mən düşünürəm ki, mən bir məqamı da ədalət naminə qeyd etməliyəm. Bu da müəllimlər məsələsidir. Və burada biz, siz bilirsiniz ki, Təhsil Naziri olaraq mərkəzləşmiş qaydada hər il müəllimlərin işə qəbulu müsahibəsini keçiririk. Ciddi artım dinamikası da var müəllim olmaq istəyənlərin sayında. Bu sevindirici haldır həqiqətən. Bu bununla bağlı çünki biraz əvvəl siz dediniz kimi bu fədakarlıq tələb edir bu peşə ilə məşğul olmaq. Artım dinamikası barədə də qeyd edə bilərəm, ancaq tədris rus dilində olan və tədris Azərbaycan dilində olan müsahibələrin nəticələrinə biz baxsaq, burada biz fərqi görürük. Tədris Azərbaycan dilində aparılan yerlərə müraciətlərin sayı qat-qat daha çoxdur. Burada rəqabət daha yüksəkdir və Azərbaycan sektoruna qəbul olan müəllimlərin göstəriciləri, yeni qəbul olan müəllimlərin göstəriciləri Rus sektoruna qəbul olunan müəllimlərin göstəricilərindən əhəmiyyətli şəkildə yüksəkdir. Növbəti açıqlama nazirdən. Çox bu maraqlı. Belədir. Bu bizim siz sosial mediada artıq yeni mövzular yaranacaq, paralel mövzularla bağlı bizim müzakirələr olacaq. Səmimi olaraq bu məqam bugünkü vəziyyətlə bağlı deyil, ancaq növbəti illər üçün, 3 ildən, 5 ildən, 10 ildən sonra olan bir vəziyyəti təsəvvür etmək üçün bu bizi narahat edir. Bu bizi narahat edir, düşündürür və bununla bağlı olaraq tədbirlər görməliyik. Və çox vacib məqam. Belə bir stereotip fikir var ki, mən hər halda eşitmişəm dəfələrlə, Rus məktəbi üçün olan dərsliklər güya Azərbaycan məktəbində olan dərsliklərdən daha keyfiyyətlidir. Siz artıq cavab verdiniz, amma istəyirəm bir mənalı deyəsiniz. Bax. Bir mənalı olaraq mən sizə deyirəm ki, Azərbaycan Respublikasında bütün dərsliklər Azərbaycan dilində ilk olaraq yaradılır, ekspertizadan keçirilir, təsdiq olandan sonra onlar rus dilinə tərcümə edilir. Və belə olan təqdirdə ən yumşaq formada bu sualı cavablandırsam, deyirəm ki, bu ədalətli fikir deyil. Təşəkkür. Növbəti sual, birinci sinfə elektron qaydada qəbul prosesinə artıq çoxdan start verilib, bildiyimə görə. Bəs bütün ölkə üzrə bu elektron sistemin tətbiqi nə vaxtdan nəzərdə tutulub və hansı yeniliklər gözləyir bizi? Əməlim, qeyd etdiyim kimi, biz bir sıra istiqamətlərdə olduğu kimi, bu istiqamətdə də mərhələli sistem böyük olduğundan tədbirləri və addımları mərhələli edirik. Biz elektron qeydiyyatı ilk olaraq Bakı şəhərində tətbiq etmişdik. 2014-cü ildən başlayaraq bir neçə il Bakı şəhərində fəaliyyət oldu. Ondan sonra ötən ildən əlavə olaraq Sumqayıt, Abşeron və Gəncə şəhərləri bu prosesə qatıldı. Bu ildən etibarən isə əlavə olaraq Mingəçevir, Şirvan, Naftalan şəhərləri, Yevlax şəhəri, Samux rayonunda əlavə olundu və növbəti mərhələdə biz addım-addım bütün ölkənin elektron formada birinci siniflərə qeydiyyatı prosesini etməyi planlaşdırırıq. Mən onu qeyd edə bilərəm ki, bu bir sıra yeniliklər və rahatlıq gətirdi sistemə. Bu tarixə artıq Bakı şəhərində 80%-a yaxın bu il birinci sinifə gedən şagirdlər elektron qeydiyyatdan keçərək yerlərini müəyyənləşdiriblər və tutublar. Ölkə üzrə bu sistemə qoşulan şəhər və rayonlarda bu göstərici təxminən 70%-dir. Ötən illərlə müqayisə etsək görərik ki, artıq daha erkən mərhələdə valideynlər elektron qeydiyyatdan keçərək şagirdlər üçün yerlər tuturlar. Eyni zamanda mən onu da qeyd edə bilərəm ki, məktəbə hazırlıq qruplarına gedən şagirdlər avtomatik olaraq birinci siniflərdə yerləşdirilir və elektron sistem tətbiq olunan şəhər və rayonlarda artıq məktəbə hazırlıq da elektron formada keçirilir. Təşəkkürlər, çox sağ olun. Qəbuldasan verilişinin qonağı Təhsil Naziri Ceyhun Bayramov idi. Sizə uğurlar arzu etmək istəyirəm. Sahəmiz üçün bundan da faydalı və yaxşı işlər görə biləsiniz. Əməl, mən də sizə təşəkkürümü bildirmək istərdim. Bugünləri bu verilişə məni dəvət etdiyinizə görə, həm sizə, sizin kollektivinizə, Asan Radio və daha geniş məfhumda təhsil barədə danışan, təhsil barədə maarifləndirmə
tədbirlərini həyata keçirən bütün media qurumlarına, bütün bu istiqamətdə fəaliyyət göstərən həmkarlara mən də minnətdarlığımı bildirmək istədim. Çox sağ olun. Mən də dinləyicilərimiz üçün, media işçiləri üçün həmçinin deyim ki, Ceyhun Məlməm nazir müavini olanda, həm də indi bizimlə sualımız olanda müraciət edirik və çox qısa müddət ərzində geri dönürsüz, cavab verirsiniz və bugün də bizlə bərabər oldunuz. Minnətdarıq, ümid edirəm və harca əminəm ki, bu ənənə davam edəcək. Sağ olun.